Azərafta yol açıq səhmdar cəmiyyəti tərəfindən Şabran rayonunun Qalaltı kənd istiqamətində yeni yol çəkilir. Yeni yol Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhəddi Avtomobil yolunun 115-ci kilometrliyindən Qalaltı kəndinə doğru salınır. Uzunluğu 14,4 kilometr olan yol yatağının eni 15, 20,5 və 23 metr olacaq. Hərəkət zolaqlarının eni 3,75 metr, ayrıca zolağın eni isə 1 metr və 3,5 metr olacaq. Layihə çərçivəsində 4 ədəd yol ötürücüsünün tikin nəzərdə tutulub. Bundan başqa 2 ədəd düz bucaqlı dəmir beton su keçidləri, həmçinin 9 ədəd dairəvi dəmir beton su ötürücü borularının tikintisi də nəzərdə tutulub. Hazırda yolun 1 və 4-cü kilometrlik hissəsində torpaq yatağı tikilir. Bakı, Quba, Rusiya Federasiyası ilə Dövlət Sərhəddi Avtomobil yolunun 115-ci kilometrliyində yol qovşağı və yolun başlanğıcında yerləşən mövcud su kəməri üzərində yol ötürücüsündə tikinti işləri 70-75% icra olunaraq yekunlaşdırılıb. Yolun 7-ci kilometrliyində yerləşən mövcud şimal ixrac neft boru kəməri üzərindəki yol ötürücüsündə isə svayların beton işləri görülür. Qeyd edək ki, sözü gedən yolun salınması həmin ərazidə turizmin və kənd təsərrüfatının inkişafına, yeni turizm marşrutlarının yaranmasına gətirib çıxaracaq.